vaxtınız xeyir olsun, əziz çare sevərlər. Fitanad limanadlarının baş sponsorluğu ilə çare efirdədir. Bu günləri qonaqlarım, həkim fitoterapeut Ulduz Hüseynova, Herboflora şirkətinin nümayəndəsi Elnur Rəhimov və Şərqiyə Səmədova, həkim kosmetolog. Çoxdan da bizim qonağımız olmur. Hər biriniz xoş gəlmişsiniz. Və bizim də baş sponsorumuz olan Herboflora şirkəti haqqında sizə məlumat vermək istəyirəm ki, Herboflora şirkəti 180-dən çox məhsul istehsal edir ki, bu məhsulların əksəriyyəti bütün apteklərdə var. Buna baxmayaraq bir neçə məhsul var ki, son zamanlar yeni istehsal olunmuş, onlardan biri Tialaktondur ki, qadınlarda, uşaq əmizdirən analarda süt çatışmazlığı zamanı çox gözəl bir məhsuldur. İkincisi isə bax fitaton xınalardır ki, onların içində qara xınadır. Qara xına son zamanlar xanımların rəyini alaraq istehsal olunan bir xınadır və müalicə vasitəsi kimi həm kəpəkdə, sebariya xəstəliyi, dərinin ləkələri, saçın tökülməsi və həmçinin saç dibində olan göbələklərə qarşı ən yaxşı vasitələrdən biridir bu xınalar. Təsadüfü deyil ki, hər bir xınanın özünə məxsus rəngi var. Buna baxmayaraq fitaton bir xınası rəngsizdir. Yəni, kişilərdə olan problemlər olur ki, saç tökülür və yaxud da ki, dərdə hər hansı bir problem olur. O zaman fitaton xınaları çox gözəl, əvəzsiz bir məhsuldur. Və Herboflora jurnalı haqqında məlumat vermək istəyirəm ki, Herboflora jurnalı, bilirsiniz ki, aylıq dərgidir, ayda bir dəfə çıxır. Herboflora jurnalının demək, bütün köşklərdə və poçtamlarda olmasına baxmayaraq, illik abunə məsələləri də var ki, illik abunə məsələni siz 012-437-2810 nömrəsinə zəng vurmaqla demək, hasil edə bilərsiniz. Və yaxud da ki, əgər illik abunə deyil, sadəcə olaraq evə çatdırılma məsələsini həll eləmək istəyirsinizsə, o zaman yenə də 012-437-2810 nömrəsinə zəng vurun. Bizim isə telefonumuz 510-02-04-69-74 SMS ünvanımız açıqdır. Buyurun, zəng vurun. Əgər zəng vurub düşə bilmirsinizsə, o zaman demək, SMS-lər vasitəsilə çalışın, suallarınızı ünvanlayın. Qaldı ki, digər sponsorumuz haqqında məlumat vermək istəyirəm. Digər sponsorumuz isə Enoant. Çox qəribə bir adı var, Enoant. Enoant əslində qalanda adı sizə nəsə deməsə də, çox bizdə qədimidən məşhur olan qara üzüm sortudur, amma bu bizdə yetişməyən bir üzümdür. Bu bizdə deyil, Fransada Cabernet Sauvignon adında qara üzüm sortunun toxumlarından alınmış bir məhsuldur və çox gözəl də anti-işemik, anti-stres, anti-depresant, anti-onkoloji bir vasitədir. Buna demək olar ki, cavanlıq eliksiri də demək olar. Buna cavanlıq eliksiri ona görə deyirlər ki, bunu hər bir qəbul edən insan özünü sığortalamış olur və bir çox xəstəliklərdən qurtulmuş olur. Belə ki, tərkibində polifenollardan ibarət olan qara üzümün toxumları əsasən də laborator şəraitində alındıqdan sonra bütün dünyada məşhurlaşmış, xüsusən də Ukraynanın Kırım vilayətində hal-hazırda bu istehsal olunur, Azərbaycana isə məhdud sayda gətirilir. Bu, demək, içki birinci növbədə xatırladım ki, həm alkoqolsuzdur, tərkibində heç bir şəkər və su qatqısı yoxdur. Xüsusən də müalicə vasitəsi kimi təsadüfü deyil ki, məsələn, vitamin C-dən 15 dəfə və qan plazmasının antioksidan aktivliyindən 30 dəfə güclüdür. Bunu nəzərə alaraq gündə 2-cə qaşıq, 2 xörək qaşığı böyüklər üçün, 2 çay qaşığı isə uşaqlar üçün daxilə qəbul edilsə, o zaman bir çox xəstəliklərdən həm qurtulmuş olarsınız, həm də demək, onkoloji xəstəliklərdən də qorunmuş olarsınız. Xüsusən də yenə deyirəm, fransızların ən çox fransızların işimiya xəstəliyinə tutulmamalarının səbəbini artıq alimlər araşdırıb tapmışlar. Məlum olub ki, onların gündəlik qəbul elədikləri yarım litr qara üzümün çaxırıdır ki, bundan onlar istifadə edirlər. Sonradan alimlər araşdırma aparanda məlum oldu ki, heç də əslində bu çaxırın müalicəvi vasitəsi deyil, qara üzümün toxumlarının tərkibidir burada müalicə vasitəsi kimi. Odur ki, antioksidant olaraq qara üzümün toxumlarından, bax, belə bir gözəl eliksir alıblar və onun istəyirəm ki, nömrələrini xatırladım ki, nömrələri 050-221-94-43,
055-233-2000 və 012-511-8421 nömrələrinə zəng vurmaqla Enoant haqqında məlumat ala bilərsiniz, Enoantı əldə etmiş ola bilərsiniz. Odur ki, almağa tələsin, yenə deyirəm, məhdud miqdarda Azərbaycana idxal edilir və şübhəsiz ki, indi gələcəkdə ola bilər ki, miqdarı artırılsın. Bizim isə telefonumuz 510-024 və 69-74 SMS ünvanımız açıqdır. Bizim, demək, iki telefonumuz var, onu qəbul edək. Alo. Bəli. Fikrət müəllim, salam. Salam. Həkimlərinizdə salamlayıram. Təşəkkür edirəm. Mənim atam onkoloji xəstədir. Bəli. Və buna görə də mən yaşıl apteka getdim. Burada mənə balzam məsləhət gördülər. Bəli. Mən bu balzamı atama verdim, necə demişlər aptekda. Və bu çox yaxşı təsir göstərdi. Yataq xəstəsi idi. Və bu zaman mənim uşaqlarım da xəstə idi, qrip idilər. Bəli. Və uşaqlara da verdim. Çox gözəl kömək elədi. Bir də getdim yaşıl apteka, istədim ki, tərkibini öyrənəm balzamın. Ancaq orada mənə demədilər ki, nə tərkibini demədilər. Mən də bir də bilmək istəyərdim, o da istifadə ildə neçə dəfə, necə istifadə edilir. Əgər mümkünsə bunu izah edin. Yəni, balzamın adını da sizə demədilər, xanım? Ya, balzamı, o pişi balzam dedilər, balzam adam dedi. Tərkibini demədilər. Təşəkkür edirəm. Elə Ulduz xanım burada adını deyərdin ki, balzamın adını da deyəcək. Hər halda müəyyən tərkibini tam deməsə də, amma bilirsiniz niyə görə bu tam deyilmir. Bəzən elə insanlar var ki, elə düşünürlər ki, elə onu götürüb hazırlaya bilərlər. Hətta mən özüm belə bəzi balzamları hazırlamaqda çətinlik çəkirəm. Ona görə də elə Ulduz xanıma müraciət eləyirik. Ulduz xanım hazırlaya bilər bunu. Buyurun, Ulduz xanım, mən istəyirəm buna cavablandırasınız, zəhmət olmasa. Üzr istəyirəm, ikinci telefonu da qəbul eləyək. Alo. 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 Bəli. Salam. Əleyküm əssalam. Təşəkkür edirəm, buyurun. Salam. Qan azlığı ilə bağlı idi. Qan azlığı ilə bağlıdır. Siz televizorun səsini alsaz, biz daha yaxşı eşidərik sizi. Yaxşı. Çox sağ olun, təşəkkür edirəm. Aha. Mən siz telefondan adı eşidirəm. Buyurun, zeybi yox. Siz deyin, bir qan azlığı sonra... 10 aylık körpəm var mənim, onun qanı azdır. Tədbir yolunu necə qaldıra bilərəm onun qanı? Xanım, siz ona süd verirsiniz? Yox, yox, yox. Sualınız var xanıma, həkimlərin sualı var. Nə mənşəli qan azlığıdır? Yəni, diaqnoz qoyulub mu? Aha, qoyulub. Yəni, nə mənşəlidir? Dəmir defisitlidir, B12 defisitlidir, yəni anemiyalar özləri də çoxdur, o mənada soruşuram. Həm də ki, yəni ana südü yoxdur vermirsiniz, yoxsa çatmır tam olaraq uşaq üçün? Yox, yoxdur. Oldu xanım. Xanım, sizin özünüzdə qan azlığı olub hamiləlik vaxtı? Qan azlığı olub məndə. Təşəkkür edirəm. Çox sağ olun hər iki telefonuna görə. Təşəkkür edirəm. Ulduz xanım, sizdən başlayıq ki, bayaq eliksirlə bağlı, balzamla bağlı, üzr istəyirəm, balzamla bağlı. Buyurun. Bəli, balzam yəqin hər verilişə baxmırlar onlar. Çünki verilişlərin bir iki veriliş öncə mən balzamın hətta hazırlanmasını göstərdim. Çünki söhbət də elədik onu. Bəli, hazırlanmasını göstərdim. Düzdür, indi aptekdən ona tərkib vermirlər, biz tərkib vermirik. Amma sir deyil, deyə bilərəm tərkibi. Keçən dəfə də mən izah elədim. Biz o balzamı, yəni onkoloji xəstələr üçün balzamı düzəldirik çaqa bitkisinin, bitki deyəndə toz ağacı bitkisinin göbələyidir. Çaqa çox qiymətli bir yəni bitki hesab edilir. Nəyə görə? Çünki güclü tərkibə malikdir. Onun tərkibində glikazidlər var, betulin glikazidi, çaqa turşusu var çaqanın özündə. Polisaxaridlər var ki, bu polisaxaridlər olduğuna görə də imkan verir ki, ümumiyyətlə, onkoloji xəstəliklərdə onlar əvəzsiz olur. Yəni, bütün göbələrin tərkibində olduğu kimi. Həm də çaqanın başqa yəni antioksidant tərkiblərdən üstünlüyü nədədir çaqanın? Çünki o zəhərli deyildir, toksiki təsiri yoxdur. Ona görə də çaqadan həm adi, məsələn, insanlar, xəstə olmayan insanlar istifadə edə bilərlər, immuniteti qaldırır, mədə xəstələrinə xeyirdir, mədə yarasını sağaldır, eroziyaları sağaldır, həm də ümumiyyətlə xərçəng hüceyrələrinin inkişafını dayandırır. Bu hələ əvvəldən deyilə elmi təbabətdə bundan istifadə olunur və çaqanın bir neçə preparatları var apteklərdə satılan ki. Befungin kimi biri. Bəli, befungindir biri. Ondan istifadə olunur uzun müddətli mədə xəstəliklərinə qarşı. Bizim düzəltdiyimiz balzamda mən bugün gətirmişəm elə, hər verilişdə gətirəm olsa. Belə bir balzamdır. Əsas demək tərkibi burada çaqadır. Çaqanı mən izah elədim. Biraz onun texnologiyası mürəkkəbdir. O iki gün məsələn suda qalmalıdır.
2 sutka sonra. Yox, çox çətin. Ulduz xanım, adi bir fakt deyim ki, mən çağ haqqında çoxdan məlumatım var və müxtəlif apteklərə müraciət elədim. Elə bilirdim ki, onun hazırlanmasını hər aptek eləyə bilir. Təəssüflər olsun ki, başqa apteklərdə bunun hazırlanması məsələsini görmədim və mənə təqdim eləmədilər çağanı. Ona görə sizdən biz bu çağ balzamını 3 cürə hazırlayırıq. Birinci sırf onkoloji xəstələr üçün hazırlayırıq. Sonra həmin o çağadan balzam hazırlayırıq hepatitlər üçün. Və hazırlayırıq ümumi immun test üçün və lazım olanda biz ora başqa şirələr də əlavə etməklə vərəm əleyhinə də, yəni immuniteti artırmaq üçün balzam hazırlayırıq. Burada fərqləri nədəndir? Hamısından çağadan istifadə olunur. Sadəcə onların fərqləri bəzilərinə biz hepatit viruslarına qarşı, hepatit xəstəliyinə qaraciyər qoruyucu bitkilərin şirələrini əlavə edirik. Məsələn, amma xərçəngə qarşı əsas üstünlüyü veririk. Ümumiyyətlə, xərçəng hüceyrələrinə qarşı antioksidant bitkilərin şirələrindən. Yəni, hansı bitkilərin şirələrindən asıl olaraq onların tərkibləri dəyişir. Bir də ümumi immunitet üçün hazırlar ki, bunu biz hətta az yaşlı uşaqlara, 3-4-5 yaşından olan uşaqlara, mədə-bağırsaq problemi, immunitet zəifliyi olan uşaqlara isə adi, yəni bitki şirələrinin həmin o biz çaqa bitkisinin ekstraktına qatmaqla hazırlayırıq. Yəni, bir də xanım sual verdi, nə qədər istifadə etmək olar? Yəni, ümumiyyətlə, onkoloji xəstələr bundan, məsələn, bir ay qəbul edirlər, bir ay fasilə, bir ay qəbul edirlər, bir ay fasilə. Lazım olanda 10 gün fasilədən sonra 3 dənə belə şüşə dalbadal içə bilərlər. Yəni, toksiki təsiri yoxdur. Əks təsiri o qədər də yoxdur, də? Xeyr, xeyr, əks təsiri yoxdur. Yəni, müəyyən dozada biz bunu deyirik bir xörək qaşığından gündə 3 dəfə, yəni suya qatılmır, adi halda qəbul edilir. Eyni zamanda o mədəni də sağaldır, mədədə səpkilər də, bağırsağı da və immunitet də qaldırır. İkinci sualla bağlı əlavəniz yoxdur ki, xanım, qan azlığına qarşı, bəli, yəni o mən soruşdum, çünki əgər anada anemiya, qan azlığı varsa, hemoqlobin azlığı varsa, mütləq o dölə keçməlidir, uşağa da keçir qan azlığı, yəni onun qarşısına, ona görə biz analara həmişə tövsiyə edirik ki, hamiləlik vaxtı çalışsınlar, hemoqlobin normada olsun, yəni aşağı olmasın. Vasitələr çoxdur. Birinci, pediatra müraciət etməlidir. Yəni, uşaqlar üçün ayrıca dəmir defisitli anemiyalar üçün, qanı qaldırmaq üçün bir də dəyək yoxlanmalıdır. Həkimimiz sual verdi, hansı mənşəlidir. Xanım, deyəsən, tam izahını verə bilmədi. Yəni, yoxlanmalıdır. Əgər onun yəni, preparatlar qəbul etdikdə qanı yaxşı qalxmırsa, onda o mütləq qan köçürmədə qoy qanın versin. Bəzən də olur ki, ferment çatışmamazlığı, xəstəliyi, qanazlığı olur ki, o artıq işsi yoluna keçən bir şeydir. Onda nə qədər dərman qəbul etsə də, nəsə, yəni, mümkün olmayacaqdır. Buna görə, əgər adi vasitədən istifadə etsə, qanı qalxmırsa, mütləq müraciət etsin. Çuğundur şirəsi verə bilər, doşab verə bilər, bir yaşında uşaqlara da onlar qanı qaldıran vasitələr deyirik. Sonra ərik qurusudur, kişmişdir, baldır, qozdur, bunlardan qarışsın və ora aloe şirəsi tökmək lazımdır. Bunlardan qarışlardan eləsin, yəni artıq bir yaşlı uşaqlar da heç bir ziyan olmayacaq. Xeyr, bundan ziyan olmayacaq, onlardan verə bilər. Təşəkkür edirəm. Elnur həkim, əlavəniz varsa buyurun, zəhmət olmasa. Yəni, qeyd eləmək istəyərdim ki, uşaqlarda, istər böyüklərdə anemiya müxtəlif səbəblərdən yarana bilər. İlk olaraq sahə pediatr buna fikir verməlidir, amma əlavə olaraq demək istəyirəm ki, anemiyaları bölsək, çox böyük bir klassifikasiya var. Makrostar anemiyalar var, mikrostar anemiyalar var, normostar anemiyalar var və bunlar özləri də var ki, makrostar hiperxrom var, mikrostar hipoxrom var. Bunu nə qədər istəsək uzada bilərik və anemiya diaqnozu qoyulduqda, xəstəlikdən asılı olmayaraq, anemiya diaqnozu qoyulduqdan sonra onu antianemik məhsullarla müalicə etmək olur. Əgər müalicə tabi olmursa, digər orqanlar yoxlanılır, ən çox da dalaq. Yəni, bunun əsasında digər orqanlara da fikir verilir. Bu, daha kəskin və diagnostik kriteriyaları maksimum səviyyədə nəticələndirmək üçün istifadə oluna bilər. Amma məsələn, belə qeyd eləmək olar ki, burada anemiya, əgər dəmir defisitli anemiyadırsa, bir şey bilsinlər ki, ana südü qəbul eləməyən uşaqlarda dəmir defisitli anemiya daha çox yaranacaq. Nəyə görə? Biz əgər özümüz belə qıraqdan, kənardan dəmir alırıqsa, istər dərman şəklində, istər hansısa bir məhsul şəklində, o dəmirin cəmi 10% sorulur bizim bağırsaqdan. Bu, yəni hər yerdə belədir. Amma ana südünün verilən dəmir isə 65-70% sorulur. Təbii ki, həmin uşaqda anemiya olmayacaq. İkinci cəhətdən, digər yəni qarşılıqlı məhsullardan istifadə etdikdə də
belə deyək də, uşaq qidalarından daha çox istifadə etdikdə, uşaqda doyma siqnalı belə deyək ki, tam çatmır, uşaq istənilən qədər istifadə edilir və istifadə etdikdən sonra bağırsaqda daha çox gərginliklər yaranır, dəmirin sorulmasına gətirib çıxarda bilər. Yəni, qeyd eləmək istəyərdim ki, rast gəlinən ən çox anemiyaların səbəbi meqoloblastik anemiyadır. Meqoloblastik anemiyada qeyri-adi bir cümlə deyil, B12 və fol turşusunun çatışmazlığı ilə. Müşahidə olunan anemiyadır. B12-ni də daha çox, yəni ətli qidalardan almaq olar, amma uşağı onaylı olmasını nəzərə alsaq, təkcə vitamin şəklində vurula bilər. Amma çox az dozada, gicitgən və it burnudan çox az dozada istifadə etmək olar, yəni 4-də 1 qədər alınmış məhsuldan. Yanaşı olaraq şirələrə keçirilir ki, köklə çuğundur, çuğundur az miqdarda olur, kök daha çox. Əgər uşaqda bağırsaq problemi varsa, həmin şirənin üzərinə azca yağ da əlavə olunsun, çünki bunlar yağda həll olan vitaminlərdir, bağırsaqda sorulması çətin asanlaşsın. Digər bağırsaq infeksiyaları, bağırsaq xəstəlikləri nəzərə almaq mütləqdir. Yəni, bütün bunlara əməl eləmək lazımdır. Təşəkkür edirəm. Çox sağ olun hər birinizə. Təşəkkür edirəm. Əlbət ki, bizim SMS-lərimiz olduqca çoxdur. Mən indi zaman-zaman onları oxuyacağım verilişimiz boyu. Amma arada bir maraqlı bir SMS-lər də olur ki, mənim özümün də gülməyim gəlir. Məsələn, Axundovun bir yaxşı əsəri var orada, kimyagər deyir ki, pullarınızı verin bura, gümüşü qızıla çevirmək məsələsi olur orada. Deyir, amma mən vadə meymunu gözünüzün qabağına gətirəsiz. İndi biri də o dəqiqə deyən kimi yadından çıxır, deyir ki, meymunu gözümün qabağına gətirdim. Bəy zalim oğlu, sən bütün aləmi görradın, cəmatın pulu batdı. İndi bir nəfər bizə çox gözəl SMS yazıb, yazır ki, 57 yaşım var, yuxu görmürəm. Bunun ziyanı var, yoxsa yoxdur. Siz necə bilirsiniz? Bir həkim olaraq. 57 yaşını, əgər yuxu görmürsə, bunun ziyanı ola bilər bu kişiyə. Ziyanı yoxdur. Əsəbləri həddən artıq sakit bir adamdır da, yuxu görmürsə. Yəni, əslində, yaşlılıq fiziologiyasında belə bir şey var. Onlar tez yatırlar, həddən artıq tez dura bilirlər. O yaşlılığın fiziologiyasıdır. Əgər yuxu görmürsə, deməli, daha çox rahatdır və yuxuya, belə deyək, gənclərdən daha tez gedir. Yuxu da görmək istəyirsə, bir şey daha çox fikirləşsin. Bəli, həm fikirləşsin, həm də istəyirsə, əgər yuxu görmək o zaman yaxşı olardı ki, bir də indiki müasir Bayevik kinolarına baxsın, axşam o qədər yuxu görəcək ki, nə qədər lazımdır. Demək, belə bir SMS-lərimiz də var. Bunlar boyla bağlıdır. Dəfələrlə belə bir SMS-lər gəlir. Məsələn, yazır, salam, mənim 20 yaşım var, 154 cm boyum var, boyum uzana bilərmi və bundan ötürü nə etməliyəm? İstəyərdim ki, buna qısa-qısa cavab verək. Yəni, bundan ötürü nə etməliyəm? Neçə yaşı var? 20 yaşı var artıq. Əslində, yəni, sümi inkişafını deyirlər 22 yaşa qədər. İndi o tamamı bilmək olmaz, adam var 25 yaşında da böyüsün. O nə etməlidir? Rentgen müayinəsindən keçsin, görsün böyümə nöqtələri hələ bağlanıb yoxsa bağlanmıb. Böyümə nöqtələri bağlanmayıbsa, o nəsə eləsə alınır. Bir də yaxşı olar ki, intensiv məşqlə istifadə eləsin, məsələn, üzgüçülüklə istifadə eləsin. Bir də arı südü ilə qarışıq, jenşin, bal qarışığı var, fitoklubda da var. Təşəkkür edirəm. Elə mən fitoklubların istəyirəm. Ulusal məlavəniz varsa burada. Yəni reseptim, yəni zəhmət olmasa. Yazan yəqin ki, cinsi kişi cinsidir də. Bəli. Yəni, 25 yaşa qədər o istəsə, özü də məşğul olsa, boyun yaxşı artıra bilər. Yəni, bir idmanla məşğul olmalıdır, qidasına fikir verməlidir və yuxusu normal yatmalıdır. Xüsusən də çalışsın ki, 11-dən 3-ə qədər yatsın. Çünki 11-dən 3-ə qədər deyirlər ki, əsas boy hormonlarının fəaliyyəti, əsas aktivliyi bax onda olur. Bəzi gənclər kompüterdən çox məşğul olurlar, yuxusuz qalırlar. Ona görə onlarda boyun inkişafı dayanır. Yəni buna da fikir. Həm də oturaq da, həm oturma bəli. Məsələsi də var da burada. Bir dənə resept deyim, demək götürmək lazımdır. Yəni bu resepti mən demişəm, çox adama da vermişəm, kömək də olub, amma idmanla birlikdə 3 kiloqram çuğundur götürmək lazımdır. Bu demək qabığı soyulur, xırda-xırda doğranır. Bunun üzərinə 6 stəkan su əlavə edilir. Qaynayır yarısı qalana qədər. Orada 3 stəkan çuğundurun suyu qalmalıdır. Həmin soyudulur, bunun üzərinə 1 stəkan təmiz, yaxşı inək südü, bişmiş inək südü əlavə edilir, olur 4 stəkan. Bunun 1 stəkanın həmin gün içir, qalan 3-ü də eyni vaxtda gündə bir dəfə qəbul edir. Onu soyuducuda saxlamaq lazımdır. Və onu qəbul edəndə yaxşı dozalı vitamin A-dan istifadə etsin və idmanla. Bunu 2-3 aydan bir təkrar edə bilər. Bir il müddətini eləsin, boy artırır. Çox sağ olun. Əziz tamaşıçılar, elə fitoklub demişkən, Elinur doktor yadıma saldı. Mən də istəyirəm fitoklublar haqqında kiçik bir məlumat verim. Fitoklublar Herbaflora şirkətinin nəzdində o fəaliyyət göstərən xüsusi istirahət mərkəzləridir. Və bu istirahət mərkəzləri həmçinin də Herbaflora şirkətinin məhsullarını satışla məşğuldur və bir çox məsələlər də var ki, onları da izah edeyim. Məsələn, Herbaflora şirkətinin məhsullarını topdan satış qiymətinə gedib fitoklublardan ala bilərsiniz. İkinci, 30-35 adda
məhsul istehsal olunur ki, bunlar məsələn məcunlardır, salatlardır. Bax elə bax boy artımına görə, cinsi zəifliyə görə bir neçə SMS bu barədə yazıb. Məsələn sperma çatışmazlığı olsun, qadınlarda hər hansı bir klimaks dövrünə aid hər hansı bir problem yaranarkən, yəni bunlara aid xüsusi məhsullar hazırlanır və bu məhsullar həmin adamlara təqdim olunur. Həmçinin orada heç bir siqaret filan çəkilmədiyindən gedib ailəvi olaraq həmən fitoklublarda istirahət eləyə bilərsiniz. Kifayət qədər kokteyllər və yaxud da ki, lazım olan müalicə vasitələrindən istifadə eləyə bilərsiniz. Fitoklubların nömrəsini xatırlatmaq istəyirəm. 012-561-8501, 012-492-2346 və Bənövşə Yaşıl Aptekinin də nömrəsini xatırlatmaq istəyirəm ki, fitoklublardan biri Bənövşə Yaşıl Apteki nəzdindədir. 012-492-2953. Belə ki, dediyim məhsulların əksəriyyəti həm Bənövşə Yaşıl Aptekində, həm də fitoklublarda var. Bütün bunların hamısını əgər əldə eləmək istəyirsinizsə və yaxud da ki, Herbaflora şirkətinin məhsullarını əldə eləmək istəyirsinizsə, o zaman dediyim ünvanlara gedməlisiniz. Biri Oasis restoranı yaxınlığında, digəri isə Bənövşə Yaşıl Apteki nəzdindədir. Qaldı ki, bir məsələni də xatırladıram ki, əgər hər hansı bir məsələdə, məsələn, Herbaflora şirkətinin hansısa bir məhsulu ilə bağlı məlumat almaq istəyirsinizsə və yaxud da Herbaflora jurnalının səhifələrini vərəqləmək istəyirsinizsə, o zaman www.herbatreflora.com saytına girərək həm Herbaflora jurnalı haqqında, həmçinin də Herbaflora şirkətinin məhsulları haqqında məlumat ala bilərsiniz. Kifayət qədər məlumat veriləcəkdir. Bizim isə telefonlarımız açıqdır. 510-02-04-69-74 SMS ünvanımız açıqdır. Alo. Alo, bəli. Salam. Salam. Həkim Mahmuzu salamlayıram. Əleyküm əsalam. Yox, hipokarbandı sizə belə yardım olsun, cavab olsun. Həkim, mənim bir şikayətim var. Buyuruz. Buyurun sahib ol, sənə qədən alın, sizə qurbanım. Buyuruz, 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 biraz. Mənim bu ayağımda ağrı var. Aha. Özü də çox dəhşət, əlimdə ayağımda ağrı vardı, gecə qoymur yatam, keyir. Bir dəqiqə qulaq, ayağınızın hansı istədin? Dabandadır, yoxsa pəncədir? Bəli, belə topuqdan aşağıdır, qadan alın. Topuqdan aşağıdır. Neçə yaşınız var? Bəli, mənim 82 yaş. 81 yaşınız var. Bəli. Və şübhəsiz ki, bu yoxlatdırmamısınız, ayağınızı heç bir rengen filan zadı yoxlatdırmamısınız. Bəli. Ayağınızı yoxlatdırmamısınız, heç bir... Yoxlatmışam, yox, qan azlığı zaten hamısı deyirlər, normaldir. Özüm də operasiya olunmuşam o vəzdən. Aha, prostat vəzdən. Bəli, bir ildir belə. Allah şəfa versin. Oldu, təşəkkür edirəm. Təşəkkür edirəm, çox sağ olun. İkinci telefonu da qəbul edək. Alo. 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 Bəli. Alo. Bəli. Alo. Eşidirik sizi, buyuruz. Həcəm, bir qarmaq haqqında məlumat istəyirik. Başımda qarmaq var. Siz məlumat istəyirsiniz, yoxsa müalicə vasitələrindən deyək, bitki müalicələrindən? Bəli, müalicə vasitələrinə görə. Təşəkkür edirəm, çox sağ olun. Çünki çox var. Bir də? Bir də mastopatiya üçün. Mastopatiya üçün həmçinin də. Oldu xanım, təşəkkür edirəm. Əziz tamaşaçılarımız, biz qısa müddətə reklam fasiləsinə ayrılırıq. Reklamlardan sonra bir yerdə olacağıq. Çarədən ayrılmayın.